Fiat markasının Azərbaycanda rəsmi nümayəndəsi Auto Universal şirkəti Abşeron Mart otelində Fiat 500 modelini təqdim etdi. Fiat 500 artıq Azərbaycanda da hazırda isə bu təqdimat mərasimindən ən maraqlı görüntüləri sizə təqdim edirik. Bu avtomobil birincisi Avropada özünü göstərdi Azərbaycanın gəlməmiş öncə. Artıq 4 ildə 1 milyondan çox maşın satıldı. İndi artıq Amerika bazarına getdi. Kiçik olmağına baxmayaraq Euronkapda 5 ulduz maksimum təhlükəsizlik baxımından alıb. Standart komplektasiyasında 7 hava yastığı var. Yəni bunun hava yastığını aşağı salmaq olmur. İstəyir pop versiyası, istəyir launch versiyasında. 7-ci hava yastığı diz üçündür. Sürücünün diz qapaqlarına zərbə endirmək üçündür. Avtomobildə ən müasir bülen etmə sistemi, yəni lingatronik danışıqla, səslə medianı idarə etmək, telefonu idarə etmək sistemi var. Dual drive bir sistem var. Sükan gücləndiricisi var avtomobildə. Bu da parkovka məsələsində, park problemində, yəni bir barmaqla belə avtomobilin sükanını çevirə bilirsiniz. Versiyada var bugün. Pop ən sadə versiyası sayılır. Launch versiyası var. Bir də launch versiyasının Cabrio 500C olan Cabrio modelidir. Bugün biz gətirdiyimiz seçim 1.2 69 at qüvvəsi olan mühərriklərdir. 12.9 saniyə yüzü yığır. Çox belə avtomobilin çəkisi 650 kilo olduğuna görə çox tez sürətlənməsi var. Ekonomik baxımından da 4.3 litr şəhər qırağı, 6.2 şəhər içi, 5.1 ortalama var. Robotizə sürətlər qutusudur, o daha ekonomikdir bilirsiniz. Brake assistant sistemi, yəni bunlar hamısı var, təhsis olunub da avtomobildə. Çalışmışıq ki, öncədən avtomobilin servis məsələsini həll edək ki, orada problemlərimiz olmasın. Yəni, gözü yumma avtomobil gətirməmişik. Bu mühərrik çoxdan Punto'da, köhnə Albeyalarda, hətta Doblo'larda olan bir mühərrikdir. Bu mühərrikdə də heç bir problem yoxdur. Ehtiyat hissələri də çox ucuzdur.